Zərdab rayon polis şöbəsində əməkdaşlar tərəfindən keçirilən tədbir nəticəsində ev şəraitində müalicə alan koronavirus xəstəsi rayonun Pərvanlılı kəndində yaşayan Fərahi Məmmədovun virusun daha çox yayılmasına şərait yaratdığı müəyyən edilib. Araşdırma zamanı məlum olub ki, aktiv COVID-19 virusunun daşıyıcısı olan bu şəxs karantin qaydalarını çoxb düz şəkildə pozaraq polis əməkdaşlarının dəfələrlə etdiyi xəbərdarlıqlara, həminsinin telefon vasitəsi ilə ona yaşayış yerini tərk etməmək barədə SMS göndərilməsinə baxmayaraq bu göstərişlərə əməl etməyib. Yaşadığı ünvan bir neçə dəfə tərk edən Fərahi Məmmədov Pərvanlı kəndinin inzibati ərazisində ictimai yerlərdə olması polislər tərəfindən müəyyən edilib. Polislər tibbi prosedurlar gözləməklə Fərahi Məmmədova yaşadığı evə qaytarıblar. Onun barəsində Zərdab rayon polis şöbəsində Cinayət məcəlləsinin 139.1 nöqtə 1, yəni epidemiya əleyhinə və karantin rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.